Hörmətli, hörmətli xanımlar, hörmətli bəylər, hörmətli mətbuat nümayəndələri, əziz məhbus ailələri, əvvəla hamınızı salamlayırıq və bugünkü toplantıda iştirak etdiyiniz üçün hər birini təşəkkür edirik. Bilirsiniz ki, Siyasi Məhbuslar Müdafiə Mərkəzi həmişə Azərbaycanda insan haqları probleminə dair işgəncələrlə, repressiyalarla bağlı davamlı, sistemli tədbirlər keçirir, fəaliyyət göstərir və müxtəlif sənədlər hazırlayıb öz sənədlərini yayır. Məlumat üçün bildirim ki, bizim təşkilatın üzvləri bir neçə həftə bundan öncə Gəncədə səfərdə oldular və orada bir qrup biz valideynlərlə görüşdük. Hansı ki, o valideynlər onların övladları 2018-ci ilin iyul ayında, yayda Gəncədə baş vermiş məlum hadisələrlə bağlı övladları həbs olunmuşdu və həmin deməli övladları həbs olunan və hal-hazırda həbsdə olan valideynlər idi. Bizim oradakı müzakirələrimiz nəticəsində belə bir təklif oldu ki, baş verənlərlə bağlı ictimaiyyəti daha geniş, daha dolğun məlumatlandırmaq üçün Bakıda mətbuat nümayəndələri iştirakı ilə və eyni zamanda bu işlə məşğul olan hüquq müdafiəçilərinin iştirakı ilə bir toplantı keçirəyin və biz o toplantını deməli təşkil etdik və bu günləri bizim bu toplantıda əsasən biz ona Gəncə işi deyirik. 2018-ci ilin yayında Gəncədə baş vermiş məlum hadisələrlə bağlı övladları həbs olunmuş, deməli, valideynlər iştirak edir, atalar, analar iştirak edir. Eyni zamanda bizim bu tədbirlə bağlı elanımızı yaydıqdan sonra Azərbaycanda müxtəlif formalarda təzyiqlərə məruz qalan, repressiyalara məruz qalan, övladları həbs olunan, qətlə yetirilən valideynlər də bu gün toplantıda iştirak etmək istədiklərini bildirdilər və biz bildirdik ki, bizim toplantı açıqdır, hamı gələ bilər və gəlib fikirlərini deyə bilərlər. Ona görə mən baxıram ki, xeyli insanlar iştirak edir bugünkü toplantımızda və tək Gəncə işinə bağlı deyil, eyni zamanda bizim siyasi məhbus ailələri burada iştirak edir. Mən onları da görürəm və onları da salamlayıram. Eyni zamanda digər məsələlərlə bağlı, tərtər işinə bağlı, Bakının müxtəlif yerlərində, ölkəmizin müxtəlif yerlərində repressiya məruz qalan insanlar iştirak edirlər. Biz çalışacağıq imkan çərçivəsində hamıya şərait yaradaq. Keçmiş məhbuslar, siyasi məhbuslar iştirak edir burada. Mən onları da salamlayıram yer gəlmişkən. Gördükdən deyəcəyim. Və təbii ki, bizim hörmətli dostlarımız iştirak edir burada. Mən sözü sizlərə verməmişdən öncə Gəncə işi ilə bağlı kiçik bir məlumatı sizlərlə paylaşmaq istəyirəm. Bu məlumat rəsmi məlumatdır. Respublika Prokurorluğunun yaydığı məlumat idi ki, 2018-ci ilin iyul ayında Gəncədə baş vermiş hadisələrlə bağlı 77 nəfər məhkəmə qərarından həbs olunub. Onlara cinayət işi açılıb və ikisi polis olmaqla 10 nəfər qətlə yetirilib, 11 nəfər axtarışdadır və bizim sondakı araşdırmalarımıza görə, əldə etdiyimiz məlumatlara görə bu işlə bağlı həbs olunan şəxslərə xüsusi qəddarlıq və amansızlıqla işgəncə verilib. Bu günləri səhər tezdən mən baxdım, canlı baxdım, tək mən yox, bütün ölkə baxdı o deməli görüntülərə. Həmin valideynlər prezident administrasiyasının qarşısında çıxışlar edirdilər, onlar orada aksiya keçirdirdilər və valideynlər özləri öz övladlarına verilən o ağır, dəhşətli işgəncələrin bir hissəsini bildirdilər orada. Və indi həmin valideynlər burada iştirak edir. Eyni zamanda Gəncə işi ilə bağlı artıq məhkəmə başlayıb, bilirsiniz. Bir neçə qrupa artıq hökm oxunur və biz məhkəmələrdə iştirak edirik, bizim Siyasi Məhbusları Müdafiə Mərkəzinin üzvləri. Biz məhkəmələrdə də həmin məhbusların dilindən o işgəncə faktlarını eşidirik və onları izləyirik. Çox ürək ağrıdan, çox dəhşətli deməli, işgəncələr verilib bu insanlara etiraf edici ifadələrin alınması üçün. Və biz Siyasi Məhbusları Müdafiə Mərkəzi olaraq Gəncə işini araşdırma altına almışıq, monitorinqin aparırıq, bu prosesləri izləyirik və baş verən işgəncələri qətiyyətlə pisləyirik. Hesab edir ki, heç bir halda insanlara işgəncə verilə, onların ləyaqəti alçaldıla bilməz. Bütün məsələlər qanun çərçivəsində müzakirə olmalıdır, ədalətli məhkəmə araşdırması aparılmalıdır və bu sonucda qərar qəbul edilməlidir. Amma çox təəssüflər olsun ki, Gəncə işi ilə bağlı bu prosedur ilk gündən pozulub və bizim yanaşmamıza görə Gəncə işində siyasi motivlər var. Həbs olunan insanlarla ifrat dərəcədə deməli kobudluqla davranılıb, çox sayılı qanun pozuntularına yol verilib və s. və ilaxır. Və biz istədik ki, bu məsələləri sizlərlə bir yerdə burada deməli müzakirə edək. Mən fürsətdən istifadə edib
burada əyləşənlər də sizə tanış təqdim etmək istəyirəm və mətbuat nümayəndələrindən xahiş edirəm ki, irə şərəf yazsınlar ki, yoldaşlar da insanları görə bilsinlər. Mikrofon yoxdur deyə səs yazılır. Burada mən həmişə kənardan yazsınlar da mətbuatçı, biz qətiniz sizi görmürük. Mikrofon yoxdur deyə səs izləyicilər yazır, səs yoxdur. Çəkin və insanlar da deməli görə bilsinlər. Mənim sol tərəfimdə bizim dəyərli ziyalımız Eldən Üzgürlüyev iştirak edir, hüquq müdafiəsidir və ilk gündən ölkədə aparılan bu repressiyalarla bağlı öz etirazını bildirən və bu mübarizənin önündə olan insanlardandır. Rövşən Əhmədli bəy iştirak edir, deməli siyasi məhbusları müdafiə mərkəzinin üzvüdür və dünənki israrla günkü məhkəmə proseslərində ümumiyyətlə bu işlə bağlı yaxından deməli iştirak edir. Və eyni zamanda hər iki şəxs inanclı şəxslərin hüquqlarının müdafiə komitəsinin rəhbərləridir. Məndən sağ tərəfdə Sevinç xanım Hüseynova iştirak edir. Sevinç xanım Gəncə işi ilə bağlı həbs olunmuş Elmir Hüseynovun anasıdır və Hüseynzadənin anasıdır, üzr istəyirəm. Və biz çalışacağıq ki, daha çox sözü sizə verək, daha çox sizlər danışın və eyni zamanda belə deyək ki, baş verən qanunsuzluqlarla bağlı övladlarınızın həbsi ilə bağlı, hasilələr doğuran səbəblərlə bağlı fikirlərinizi çatdırasınız. Muxtar müəllim, çox sağ olun. Çox sağ olun, bizə belə bir şərait yaratdınız. Yoldaşlar da sağ olsunlar. Şərait yaradılar ki, bizim harayımız xalqımıza çatdırılsın, eşidilsin, bizim səsimizə səs verilsin. Çünki indiyənə dək bizim səsimiz eşidilmirdi, səsimiz boğulurdu. Gəncə 10-20 hadisəsinin yanında nə baş verdiyini hamınız siz yaxşı bilirsiniz. Burada hal-hazırda bugünkü gündə Gəncə 10 iyun hadisəsi bizi bir araya topladı və bizi eyni dərdli və eyni zamanda bir məqsədə yönümlü etdi. Dərdimiz ondan ibarət ki, bizim övladlarımız amansızcasına, haqsız olaraq həbs edilibdi və zorakılıqlar məruz qalıblar. Onlara qarşı ağlaşılmaz zorakılıqlar tədbiq olunubdu. Məqsədimiz də ondan ibarətdir ki, həmin bu haqsızlığı biz ictimaiyyətə çatdıraq, bizim xalqımıza çatdıraq, qoy bunlar bilsinlər və ən vacibi bizim prezidentimiz bunu bilsin. Bəlkə o nədənsə bir xəbərdir, mən deyənlərəm heç nə. Amma mən istəyirəm ki, bizim səsimizi o eşitsin, bir dövlət başçısı kimi buna bir tədbir görsün, bir hərəkət eləsin. Və nəhayət bizim məqsədimiz ondan ibarətdir ki, biz övladlarımızı azadlıqda görmək istəyirik. Bizim övladlarımız 10 iyun hadisəsində bu və ya digər səbəblərdən bu işə cəlb olunublar. Amma demirəm, indi orada həqiqədən cinayət baş veribdir. Amma o cinayəti kim tərəfindən törədilibdir və onun bu hansı məqsədən ona gəldiyini bilənlər sırf 10 əhatəsində olan 5-3 nəfər ola bilər. Mən bunu istisna eləmirəm. Amma bunun gözünə qatıb bir belə uşaqları 77 nəfər nə deməkdir? Bunların hamısını cəlb eləmək, ay başınıza dönüm, bax elə uzağa getmək, bax elə mənim oğlum Hüseynzadə Elmir. Bu uşağın qulağın biri eşitmir, digər qulağı zəif eşitmir. 24 yaşı bunun Kürdaxanı təcridxanasında tamam olubdur. Bu uşaq təsirini zəif aldığına görə mən 13-14 yaşından mən bu uşağı cəlb eləmişəm sənət işinə. Yumuşaq mebel ustasıdır. Maşın rəhsazıdır. Yəni bu bir uşaq cinayət törədə bilərmi? Mənim uşağımın altına 7-8 dənə ağır-ağır maddələr qoyublar. Qəsdən adam öldürmə. Yəni kimə göstərən deyirlər ki, buna 10-12 il iş düşübdə. Axı nə elifdir mənim oğlum? Yəni belə 5 dəqiqənin içində mənim oğlumu cinayətkar elif qoydular ora. Beləcə də digər valideynlər də. Burada ürəyi dolu olanlar çoxdurlar. Əsas mən diqqəti ona yetirmək istəyirəm ki, bizim övladlarımız həmin hadisədə və yaxud da ki, bu hadisədən 1-2-3 gün qabaq və yaxud da ki, bu hadisədən bir neçə gün qabaq tutulublar və tutulan gündən etibarən bir neçə gün davamlı şəkildə olmaz işgəncələrə, ağla sığmaz, insanlıqdan belə kənar olan bir işgəncələrə məruz qaldılar. Və bunu onlar özləri söylürlər. 8 aydır biz uşaqlarımızı görüb eşidə bilmirik, onlarla danışa bilmirik, məhdudiyyət qoyulubdur. Nə üçün? Yəqin onun üçün ki, belə bir faktlar aşkar olunar. Bu günləri məhkəmədən çıxış edən uşaqlar var, elə uşaqlar var ki, qollarına
açıb göstərirlər, indiyənə kimi onların əllərinin üstündə o izlər sağalmayıbdır, yaralar sağalmayıbdır. Siqareti keçirib yandırıblar, basıblar qollarına. Uşaqları, üzr istəyirəm, çılpaq vəziyyətdə əllərini, ayaqlarını bağlayıblar, bir-birinə keçirdiblər. Onları döyüblər nə dərəcədə, elə dərəcədə döyüblər ki, o dubinka deyilən bir şeyin pürcünləri çıxıbdır. Beşi döyüb yorulub çıxıb, üçü girib döyübdür. Neçə gün arsuz saxlayıblar, bir balaca yerə atıblar, orada bir tikə çörək atıblar qabağına, üzr istəyirəm, elə bir belə, nə bilim, üzr istəyirəm ifadəmlə, nə bilim, itin qabağına atıblar ki, ala yiyinə, bu yiyinə, belə. Uşaqlara elektroşokdur, nədir, bax, ondan veriblər. Orada bir uşaq vardı, Verdiyev Şahin Səməndar olur. O uşağa tok veriləndə iki dəfə onun dalından skorup olmuş gəlibdir, təcili yardım gəlibdir. O uşağa təcili yardım gələndə hətta polis işçiləri, orqanları özləri qayıdıb deyiblər ki, bu buna nə gətiribsən? Nətər yanı nə gətiribsən? Heç bir həkim də o qorxusundan, bunun altından imza qoymayacaq ki, həqiqədən bizim uşaqlarımız zorakılığa məruz qalıbdır. Onlar bunu göstərir ki, güya bunlar tutulan zaman hadisədə aldığı bir xəsarətlərdir. Mən başa düşə bilmirəm, bu istintaq orqanı nətər işinə aparıb? Biz harda yaşayırıq? Belə işgəncələr verərlər. Hələ mən az bir şeylə, orada mənim oğlumla bir yerdə mühakimə olunan bir uşaq var, 11-ci sinif uşağıdır. O uşağı 10 gün dalmadan döyüblər, o uşaq məhkəmə zalında durdu, dedi ki, möhtərəm hakim, məni döyən bax o vətəndaşdır, o şəxsdir, göstərdi onu və dedi ki, mən indi deyir, qorxuram yer ondan. Üzr istəyirəm, mən çox həyəcanlanıram. Bundan qabaq da danışığım olubdu, biraz onlar bizim həyəcanlanaraq, bəzi şeylər deyə bilib, deyə bilməyə bilərəm. Valideynlər indi kim istəyər, özü də sözünü deyərəm. Əsas mənim dediyim odur ki, istintaq orqanı öz işini qeyri-obyektiv aparıbdır. Ciddi olaraq qanun tələblərinə, qanunvericilik tələblərinə zid olan bir hərəkətlər edibdir. Yəni, biz onların verdiyi qərarlarına razı deyirik və qəti surətdə etirazımızı bildiririk. Bizim uşaqlarımız dünən uşaqları, onların heç bir şeydə günahı yoxdur, taqsiri yoxdur. Axı, polis işçisi özü məhkəmədə durub deyir ki, orada haradasa 12-14 nəfər polis formasında olan əməkdaşlar olardır. Digər 30 nəfər bir, 40 nəfər bir, beləliklə 70 nəfər mülki formada polislər olubdur. Həmin mülki formada polis nətər zərər çəkmiş qismində gəlib çıxır məhkəmədə, zərəri də nədən çəkib, gülməli-gülməli bir şeylər, kimsə bunu itəliyib, kimsə yığıb, kimsə daş atıb, vəsair, bəylaxır. İş materialına baxanda orada cəmi cümlədəni 9 ədəd daş tapılıbdır o meydanın ortasında. Nədər olur bu 77 nəfər hamısına deyirlər ki, bunlar bir daş atıblar. Heç bu adam sayına bir uyğun gəlmir. Ondan sabaya 10 iyul hadisəsinin qaynağını 3 iyul hadisəsinə bağlayırlar. 3 iyul hadisəsi bugünkü günə kimi qaranlıq olaraq qalıbdır. Nə üçün o ictimaiyyətə açıqlanmır? Yunis Səfərov həbs eləyiblər, bilmirəm hansı şəraitdə saxlayırlar. Bəs yaxşı, bunun motivi nədir? Niyə belə eləyibdir? Niyə soruşan yoxdur? Niyə o bir tərəfə dindirən yoxdur? Yunis Səfər Gəncə əhalisində kimisi bunu dilinə gətirə bilir, kimisi dilinə gətirə bilmir. Mən oca gözümə hər şeyi götürmüşəm, mənim balam əldən gedir, mənə oca fərq eləmir, ona görə də mən bunu açıqım idi deyirəm. Gəncə şəhərində elə bir adam yox idi ki, o şayələr gəzirdi. Nə ki şayələr, sosial şəbəkələrdə paylaşım olmuşdu. Yunis Səfərov, Elmar Vəliyevin oğlu, Yunis Səfərovdan atasının intiqamını almaq məqsədi ilə polis idarəsində gəlibdir. Yunis Səfərovu döyərək, döydürərək, öldürüb qətlə yetirmişdir. Və bu haqda məlumat ki, sosial şəbəkədə yayılmışdır və şəkillər, müvafiq şəkillər qoyulmuşdur. Sonra da mitinq haqqında barəsində söhbətlər gəldi ki, ayın 10-u 20.00-da Gəncə Nizam İcra Hakimiyyətinin binasının qarşısında mitinq olacaqdır və mitinq ondan ibarət ki, Yunis Səfərova dəstək. Dəstək məhz bundan ibarət idi ki, bu Yunis Səfərova qarşı olunan zorakılıqlara son qoyulsun, özbaşınlığa son qoyulsun. Biz hansı devirdə yaşayırıq? Cinayətkardır, cinayətin törədifdir. Açıq məhkəmə eləyin, bunu tembolə mühüm bir hadisədir. Ölkə miqyaslı, ölkədən xaricə çıxan bir hadisədir, rezonans verən bir hadisədir. Bunu açıq ictimaiyyətləndirin, qoyun millət də bunu görsün. Kimin haqlı olub-olmadığını özü görsün. Valla fikirlərim yayınır, qarışır, bir-birinə emosiyalarla danışıram, ona görə yenə də üzr istəyirəm. Əsas onu vurğulayıram ki, istintaq orqanında başında duran rəhbəri Orxan Babayev düzgün iş aparmayıbdır, ədalətsiz işə baxılıbdır, bir işgəncələrə yol verilibdir, olmazın işgəncələrinə, yenə deyirəm, olmazın.
Bizim tələbimiz ondan ibarətdir ki, uşaqların prosesləri dayandırılsın, kimisinə artıq hökm oxunubdur. Dəhşətə gəlir adam, hökm oxuyurlar, sübutlar yoxdur, kifayət qədər sübut yoxdur. Adi bir dənə kamerada görüntüləri qoyurlar ki, sübut kimi uşaq ayağına da 50 dənə madələm yazırlar ki, bu cinayətkardır. İstintak orqanı... Yoxdur, siz plana torcu gəlmişsiniz fikirlərinizi, digər yoldaşlar davam etdilər. Yox, mənim əsas tələbim, istəyim və ümumiyyətlə bütün valideynlərlə istəyi odur ki, bu işlər dayandırsın, proseslər dayandırsın, proseslər qayıtsın ibtidai istintaqa, bizim uşaqlarımızın işini Orxan Babayev aparmasın qətiyyən. Orxan Babayevin özünün barəsində başı cinayət çaşmaq lazımdır. Belə şeylər olar, gestapadır, nədir 41-45-in müharibəsidir, nədir bir belə zorakılıqlar verər uşaqlara. Bir də ki, dövlət başçısına xahiş edirəm. Xahiş yox, artıq tələb edirəm. Çünki bundan qədər o qədər xahiş edirəmsəm ki, mənim xahişlərim baxılmır artıq. Mənim xahişlərim bir mənalı göndərilir Orxan Babayevin üstünə. Orxan Babayev də işə tikir, orada da xahiş kimi də qalır. Mən artıq tələb edirəm. Dövlət başçısından bizim 10 iyul Gəncə hadisəsini öz nəzərinin altına alsın, oradakı qeyri-qanuni işləri, əməllərə, nöqsənlərə özü diqqət yetirsin, bizə kömək eləsin, bizim balalarımızı bu bəladan qutarsın, bizim balalarımız bu hadisəni qurbanlarına çevirmişlər. Həmçinin də mən burdan üst tuturam həmin hadisədə həlak olan o iki polis nəfərin ailə üzvlərinə. Balakişiyev Balakişiyev İlqar Məmmədoğlu və Abbasov Səməd Yunisoğluna, onun ailə üzvlərinə dərin hüzünlə onlara başsağlığı veririk. Bizim uşaqlarımızın günahı yoxdur, onlar da qurbandılar. Bu bir oyun idi. Kim qurubdu, onun altında kim durubdu? Bilən bilir, bilməyən içində saxlayır demir. Amma haqsızlığa yol verilməsin. Qoy onlar da bizə dəstək olsunlar, bizim səsimizə səs versinlər. Gəlsinlər bizi balalarımızı bu baladan qutarsınlar və əsr bu işin dalında duranlar, əsr cinayətkarların üzə çıxmasında bizə kömək olsunlar. Aydındır. Aydındır, çox sağ olun. Sağ olun. Sağ olun. Ağır konuşmayın, çox yaxşı fikirlərinizi ifadə elədiniz. Heydər Müneymətin haqsız yerə tutulması ilə əlaqədar bütün Azərbaycanda, bütün medyalı, bütün dövlət orqanlarına, bütün prezident aparatının işçilərinə, bütün Heydər Əliyevdən, hamısından kömək istəyirik. Çox Azərbaycanda haqsızlıq olubdur. Heydərli Neymət saat, bir saat yarım öncə Sabir küçəsində tutulubdur. Lakin ona baxmayaraq, dəlilsiz, sübutsuz, paltarı ekspertdən təmiz çıxıb, kamera görüntüsü olmayıbdır. Telefonu təmiz çıxıbdır, paylaşım olmayıb, heç nə özləri də dəqiq bilindi bu məhkəmədə. Amma ona baxmayaraq, bu uşaq 8 il azadlıqdan məhrum olundu. Xəstəliyi var bu uşağın. Yəni ki, bankomatdan sənədlər var, hamısını təsdiq elədi. Əskərlikdə olmayıbdı. Xəstə bir uşağa haqsız yerə, haqsız yerə 8 il iş verdilər bu uşağa. Nəyə əsasən verildi? Anayıq, bütün anaların fəryadı, bunu Allah götürməz. Xahiş eləyirəm. Özümü, emosiyalarım, özümü ələ ala bilmirəm, əsəbiyəm, üzr istəyirəm hamınızdan. Ancaq Azərbaycanda çox haqsızlıq oldu. Biz kömək istəyirik bütün analar əvəzindən. Yalvarırıq sizə, balalarımızı türmə həyatı yaşamasın. Bu insanlar tutulandan sonra, Azərbaycan çıxandan sonra Azərbaycan xalqına necə istəklər ola bilər? Xahiş eləyirəm sizdən. Bir belə məktublar yazırıq, hamısına cavab gəlir ki, alındı, qəbullara düşürük, xahiş eləyirəm, məktublarımızı çatdırmırlar yuxarı. Bəzi orqanlar məktublarımızı çatdırmırlar, cırırlar, atırlar, yuxarı çatılmır. Heydər əmi Əliyevə bizim məktublarımızı çatdırmırlar. İlham Əliyevə üzr istəyirəm. Heydər Əliyevin ruhunun qarşısında da baş əyirik. Ant verdik Heydər Əliyevin müqəddəs ruhuna. İlham Əliyevə bizim bu səsimizi çatdırın. Analar kömək istəyir. Xahiş eləyirəm, bu uşaqlara əb verilsin. Azadlığa buraxılsın. Yəni bu uşaqlar çıxandan sonra vətənə qarşı istəkləri olmayacaq.
Bir şərəfsizin üzr istəyirəm törətdiyi o cinayətə görə. Haqsız uşaqlar içəridə yatır, heç nədən yatır. Uşaqları çox incidiblər. Başqa vaxtı deyirlər ki, Xocalıda insanlar bizim millətə zulm veriblər. Onları başa düşdük ki, bu Xocalıdır. Yəni düşmən eləyib bunu. Amma bizim millətə, öz millətimiz Allahın işkəncəsini verir. Yalvarıram, kömək eləyin. Bizim bu səsimizi çatdırın. Hanım, çox sağ olun. Buyurun, əyləşin. Amma yalvarmaq yox, mübarizə aparmaq lazım. Əziz analar, əziz atalar, bacı və qardaşlar, dostlar. Gəncə işi adlanan bu proses Azərbaycanda əvvəlki işdir. Və ki, biz ki, özümüzü bu cür aparırıq, hələ heç nə ki, başa düşməmişik və axırıncı da olmayacaq. Proseslər göstərir ki, insanlar tam hazırlıqsız bu qədər hadisələr baş verib, hələ başa düşmürlər ki, nə olur. Bunların balasını boğazından, dar ağzından asana deyirlər ki, sən yaxşı adamsan, sən Allah bunları bırax. Başa düşürsünüz, neynirsiniz? Tam marifsiz. Nə baş verir ətrafınızda? Yəni, bu qədərimi... Yəni, baş verənlərdən hələ bir anlamaq mümkün olmadı mı ki, nədir bu millətin günahı? Bu millətin günahı bir ola bilməmək. Bu millətin günahı kölə olmadığına direniş göstərib sübut edə bilməməsidir. Yalvar. O da bir işdir. Amma nə olsun? Siz məhkəmə prosesində baş verənlərdən onu gördük ki, əksəriyyəti sadəcə olaraq bu təliyə könüllü gedib düşüblər. Axı, niyə qulaq asılmadı zamanında deyiləndə ki, bu provokasiyadır, bu tələdir. Kim getsə, hazırlanmış təliyə düşəcək. Hamı getdi ki, ucaqdan belə boğazın uzadı ki, görürüm orada nə olacaq və onun boğazı keçdəmin o kəndi. Və indi də heç bir dəlil sübut da olmayacaqdı. Çünki o senari yazılanda o dəlil sübut üçün yazılmır. Və ora düşən adam da yalnız və yalnız o senarini yazanların senarisinə qol çəkməlidir. Ona görə onlara işgəncə verirlər. Və bu işgəncənin səbəbləri aydındır. Çox təəssüf ki, məhkəmə prosesində hakim sual verir təqsirləndirilən şəxslərə. Niyə qol çəkdir? Təbii ki, imkanımız yoxdur orada. O hakimə lap yaxın gedək gözün içinə baxaq ki, sən verdiyin sualın, yəni doğrudan mı? Yəni bu insanları bir qədər həm də ələ salmaqdır. Yəni doğrudan bilmişsiniz, orada onu nə cür qol çəkdirirlər. Yəni siz başqa planetdən gəlmişsiniz. Bizdə bu ifadələri nəinki təqsirləndən şəxsləri. Biz məhkəmə proseslərində iştirak elədik. Gəncə hadisələrində bütün şahidlər, istisnasız olaraq, İşgəncə altında şahid olunub şahid ifadələrinə imza atmışdılar. Siz yenə kimdənsə ümid mi gözləyirsiniz? Siz gözləyirsiniz ki, bu iş güvəyə təkrar istintaqa qayıdılsa, daha döyməyəcəklər elə. Ondan da pis döyəcəklər. Niyə? Çünki hələ heç nə başa düşməmişdir. Çünki hələ qışqırıb özümüzü sakitləşdirməkdən başqa düşünürük ki, bizim başqa əlacımız yoxdur. Və bütün o gedişat da göstərdi ki, bunlar hamısı təsadüfü adamlardır. Çünki təşkil olunma məsələsi yoxdur. Olsun, kimlərsə, xanım burada dedi, bu heç gizli bir şey də deyil, olub, hadisə olub, baş verib. Təbii ki, bu da hələ bunun nəticəsində 8 adam məhkəməsiz elə yerindəcə öldürülüb və xüsusi qruplar tərəfindən, aslanlar qrupu tərəfindən bir insanlar öldürülüb, hətta nəşi də ailəsinə verilmir. Amma bunu tək-tək, təhlükdə ağlamaqla, yalvarmaqla həll eləmək mümkünsə, hamımız yığışan, ağlayan yalvara. Mümkündür mü? Mümkündür, soruşuram. Onda mümkün olan deyiləndə ona qulaq asıb hərəkət eləmək lazımdır. Mümkün olan budur ki, bu xalq bir yerdə öz azadlığını
azadlıq tək-tək verilmir. Azadlıq alınır. Bu günlərim, əgər biz bilirsiniz, mənim başıma bir hadisə gəlib çıxıram, burada başlayıram danışmağa. Onunla məsələ bitmir. Fərdlərlə iş qutarmır. Bu xalq yalnız bir yerdə azad oluna bilər, birlikdə azad oluna bilər. Onda nə analarımız gözü yaşlı olar, nə balalarımız o işkəncəyə məruz qala bilər. Bugünkü toplantının əsas məqsədi budur. Bu ölkədə artıq işkəncə, mən inanın ki, neçəncə dəfədir burada bu mövzuda çıxış edir, mənim üçün artıq işkəncədir. Hətta bu mövzuda danışmaq özü işkəncədir. İşkəncə o da ölkədə yerə yıxalar, buralar, toka verələr, bu hadisəni təkrar-təkrar danışmaq özü bir işkəncədir. Amma artıq işkəncə Azərbaycanda statistik olub, rəqəm hesab olub, sanki insan taleyindən getmir söhbət. Bu qədər laqeyd olmayan özümüzə, gələcəyimizə, bu balalar bizim gələcəyimizdir. Bizim bu gələcəyimizi məhv eləyənlər bir topa mütəşəkkil cinayətkar quldur dəstəsidir. Quldurun qarşısında ağlamaqla, sızlamaqla, yalvarmaqla xilas olma mümkün deyil. Hər bir valideyn baş verənlərdən düzgün nəticə çıxartmalıdır. Bu lazım idi ki, məsələ, bütün məhkəmə prosesi gedir ki, prokuror dirənib hamısının üzrünə ki, orada sən Allahu Əkbər eşitdin. Gör, Allahu Əkbər eşitmək böyük bir cinayətdir. Sən orada ya Hüseyn eşitdin. O uşaqlar da çox təcrübəsiz uşaqlardır. Yəni, hiss olunur. Biri, axırıncı mən proses deyirəm, 8 nəfərdən biri az yaşlıdır, 11-ci sinif şagirdidir. Biri də uşaqlıqdan ruhi xəstədir. Təsəvvür edin ki, 11-ci sinif uşağın ruhi xəstəyini belə, bunlar, yəni bunlar, bilmirəm, bunu mən inşallah istəmirəm ki, o ədə deyəm, amma bilin, yalvarmaq, sızlamaq. Bu məsələnin həlli yolu deyil. Bu xalq yalnız bir yerdə azad olmalıdır. O birliyi də biz hamımızdan da istəyirik, özümüzdən də istəyirik, sizdən də istəyirik. Sağ olun, Allah amanət olun. Sağ olun. Rəhman Rahim, Allahın salamı olsun hər kəsə. Özünüzə təqdim edəcək. Mən Gəncə hadisələri ilə bağlı şəhərlərin rəhaqsı gəlir həb sonuna. Elvin Nəzərov xanıya. Elvin Nəzərov 11 iyul axşam saatlarında Gəncə şəhərli öz dostu üçün sovqat aparılarkən saxlanılıb və saxlandığım müddətdən heç bir xəbərimiz olmuyor. Harada saxlanılıb, necə şəraitdə saxlanılıb, hansı halda da heç bir xəbərimiz olmayıb. Öz vasitələrimizlə, öz əlaltı vasitələrimizlə məlumatımız olub ki, Elvin Gəncə şəhərindədir və polislər tərəfindən saxlanılıb. 11 iyul, 20 iyulda onlara məhkəməsi oldu. 11 iyul və 20 iyul arasındakı 9 günlük müddətdə Elvinin o 9 günlük müddətində o sənədləşdirilməyib, qeydiyyata alınmayıb. Ona görə qeydiyyata alınmayıb ki, 9 gün müddətində Elvinə və digər qardaşlarıma olmazın işgəncələr verilib. Biraz ucudan başlayacaq olmasa, o işgəncə faktlarını mən desəm, hələ də ki, o işgəncə faktlarından danışıram, düzdür. Mənə təsir edir, amma yenə də yoldaşımla fəxr edirəm ki, işgəncələr qarşısında, zalimin qarşısında əyilməyib, heç bir ittihamlara imza atmayıb, heç bir ittihamla razı olmayıb. Amma buna baxmayaraq, məhkəmə hökmündə o qeydiyyata alınmayıb ki, ittihamla razı olmayıb. Elvinə olmazın işgəncələr verdilər 9 gün müddətində. Nə işgəncələr verdilər? Gözləri bağlanılıb, uzanıqlı şəkildə ayağın altını dubinkalardan vurulub. Bir nəfər yox, 5 nəfər yox, 10 nəfər ki, ciyəri böyrəkləri partlasın. Beli alışqan vasitəsilə yandırılıb, qulağın pərdəsi partladılmaq istəyilib. Əlləri ilə partladılmaq, görüblə partlada bilməyidilər, başlayıblar kitablarla vurmağa. O vicdansız ki, var adı yadımdan çıxıbdı. Elvinin saqqallarını lopa-lopa qopardım. Allaha tapşırmışam onu. Əli qandallı, qandala ən axırıncı yerdən bağlayıb uzandırıblar yerə. İri həcimli birini otuzdurublar üstündə. Və başlayıblar buna olmazın işgəncələr verməyə. Elvin huşu gedib, su töküb ayıldıb, yenidən işgəncələr verirlər. Budur mu bizim haqqımız, ədalətimiz? Budur mu bizim ölkədəki haqq, ədalət? Mən yenə də dəfələrlə vurgulamışam və deyirəm, biz Allahın rəhmətinə, mərhəmətinə sığınmışıq. Zalimin yox. Heç vaxtda sığınmarım.
Mən bugünkü gündə yoldaşımla fəxr edirəm. O zalim qarşısında əyilməyibsə, mən də zalim qarşısında əyilməyəcəm. Heç bir zaman. Və gedə biləcəyim yerə kimdə gedəcəm. Haqq ədalət yerini tapacaq. Şahidimiz Allahdır. Allah şahidi Allah olanın haqqı yerdə qalmaz. Biz buna inanırıq və bunu dalıca gedirik. Mənim yoldaşım İmam Hüseyn aşiqidir. İmam Hüseyn yolu getdiyi üçün bugün həm həbsdədir. İmam Hüseyn yolunu getdiyi üçün bugün həbs olunub işgəncələrə məruz qaldı. Nəyə görə? Hansı səbəbə? Orxan Babayev, baş prokurorun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinin müstəntiqi, Allaha tapşırmışam səni. Sən ki, bu uşaqlara bu cür işgəncələr vermişsən. Sən ki, bu insanlara haqsız yerə, nəyəsə imzalatmaq üçün hansısa bir işgəncələrə məruz qalmışsan. Bu hansı qayda qanunda, hansı ölkədə olub bu cürə şeylər? Demokratik ölkədə yaşayırıq. Budurmu demokratik ölkə? Yenə də deyirəm, mən zalimin rəhmətinə, mərhəmətinə sığınmamışam və rəhmət, mərhəmət gözləmirəm kimləsə. Sadəcə olaraq mənim burada çıxış olmamın bir səbəbi var ki, mən istəyirəm ki, bu hamıya bəlli olsun ki, mənim yoldaşıma, Elvin Nəzərova və digər qardaşlarıma olunan işgəncələr ictimailəşsin, bütün dünya ilə bir olsun və bu haqsızlıqlar hansı dərəcədədir, hamıya bəlli olsun. Biz heç bir məlumat ala bilməmişik, ölüdülərmi, sağdılarmı, hardadılar, hansı vəziyyətdədilər, hansı şəraitdə yaşayırlar, hansı şəraitdə saxlanılıblar bunlar. Bizə heç bir telefon zəngi verilməyib. Yalnız Elvin məhkəmə proseslərində öz gücünə, onu heç bir vəkillər müdafiə eləmir. Dövlət tərəfindən tutulan vəkillər heç elə bilirdi ki, o insanların tərəfində tutulmayıbdır. Hamısı sakitcə, səssiz dinməz dururdular Elvin öz gücünə. Elvin öz gücünü orada, öz etirazlarını bildirirlər. Dəfələrlə səsini kəsmək istədilər. Yenə də onun, şükür əlhəmdülillah bu günümüzə ki, onun dediyi sözlərə görə həftədə iki dəfə zəngimizlə təmin olundu, ayda iki dəfə görüşümüzlə təmin olundu, dəfələrlə etirazlarına baxmayaraq. Gedirdi Bakı təcridxanasına, otaqlara, korpuslara girmirdilər, məhkəmə proseslərindən girmirdilər ki, bizim bu danışıqlarımızı təmin edir, bu maniyələri aradan götürür. Bu qədər mi haqsızlıq olar? Bu günlər neçədən uşaqlar gözü yoldadır, atasızdırlar. Bu qədər mi haqsızlıqlar olar? O uşaqların ahnaləsini kim götürəcəkdir boynuna? Mən yenə də deyirəm, haqqımızı tələb edirəm, mərhəmət diləmirəm, heç bir rəhmət diləmirəm. Mən sadəcə olaraq haqsız yerə həbs olunan Elvin Nəzərov və digər qardaşlarımın haqsız yerə şər böhtanla həbs olunduğuna görə mən istəyirəm ki, bunu hər kəs bilsin, hər kəsə bəlli olsun. Bir maddə qoyublar, 220.1 maddəsini qoyublar, kütləvi ixtişaş təşkilatçısı maddəsini qoyublar. Nə bir, heç bir vəsadətimiz qəbul olmadı. Elvin kamera görüntülərini istədi. Olmadı. Dedi, bədənimdəki xəsarətlərin hələ də izi qalmaqdadır, mənim ekspertiz eləyin. Olmadı. Dedi, saxta imzalar atılıbdır. Saxta imzanın ekspertizasını eləyin. O da təmin edilmədi. Bugünkü gündə amma məhkəmə hökmündə elə bir yerləşdirdilər ki, güya ki, Elvin özü, öz istəyi ilə o ittihama qol çəkib və hər şeyə razı olub. Amma bu əsla ilə deyil. İttiham haqqında da razı olmayıb, imzalamayıb, orada olan imzalar hamısı saxtadır. Və mən yenə də deyirəm, mən haqqımı tələb edirəm və gedə biləcəyim yerə kim gedəcəm? Haqqımız yerdə qalmayacaqdır. Qohumlar iştirak edir. Mən çalışacağım hamısına imkan çərçivəsində şərait yaratmağa və hamı öz fikirlərini deyəcək. Yəni, heç kim narahat olmasın, sağ olsun, Müsavat Partisinin rəhbərliyi şərait yaradıb, yəni bu binada biz tədbirimizi keçiririk. Növbəti sözü mən verirəm, deməli, Zalov Gəncə hadisələrlə bağlı həbs olunmuş Zalov Cəfərin qardaşı Zalov Umuda. Özü məlumat verəcək, amma bir daha mən reqlamenti xatırladıram. 3-4 dəqiqə, xayiş edəcəm. Çox sağ olun, işinə özə sizə təşəkkür edirəm. Sağ olun. Bütün axsaqqalara hamısına təşəkkür edirəm. Çox sağ olun. Uçaqa. Bir özünüzü təqdim edin, öncə. Mən Zalov Umud, Mürsəloğlu, qardaşım da şəhid ailəsindəndir. Mənim qardaşım Zalov Cəfər. Ayın 3-cü günü Gəncədə hadisə olub, 4-cü günü tutulubdur qardaşım. Gəncə şəhərində. Qardaşım özü yaşayıb Bakı şəhərində, bundan qabaq. Orada Gəncədə hadisə törələndə gəlib Bakıda bunu həbs ediblər. Ayın 4-cü günü Bakıda. Telefon danışığı olub, nə çıxardıblar, nə qarmarıqdırlar, nə qarıqlar öz işləridir. Bunu burada Bakıda həbs ediblər. Düz 6 ay bizə nə yeri deyildi, nə yuru deyildi, heç nə. Oğurlayıblar, adam oğurluğudur burada. Oğurlayırlar, bir qrup dəstə, bir mafiyadır burada hamısı. Oğurluyublar, apardılar, 6 ay, 7 ay bizə demədilər. Bu şəhidin atası 85 yaşında, yaşlı kişi, o Kürdə xanı qalmadı, o MTN qalmadı, o padvallar qalmadı. Hamısında şeydi, iştirak elədi, hamısının qapısında getdi, otdu, yatdı. Nə bir kəlmə dedilər, oğlun oradadır, nə oradadır, nə oradadır. Heç arada yerini yurdunu demədilər, indi də, qardaş, tutub həbs eləyibsiniz Zalov Cəfəri.
evdə bir dənə invalid kolyaskada bağçı qalıbdı. Bir dənə o baxırdı ona. İndi gəlin, sahib ya çıxın ona, ya da ki biz sabahlarım bu sərhədli keçib Avropaya gedəndə bizə deməyin ki, siz bu vətənin xainisiniz, bu vətənin düşmənisiniz. Yəni biz azad yaşaya bilirsə də qoyun dövlətimizdə yaşayaq. Yaşaya bilmiriksə də bizə bir qapasın, biz çıxaq gedək. Elə də ki, burada o boyda valideynlər var, hamısının haqqı tapdanlanıb, hamısında hamısı pis günlərdədir, millət qırılır pis günlərdir, mənim daha heç kimə sözüm yoxdur. Bəlkə getmişik prezident aparatına, deyir ki, orada deyir, siz deyir, bəzi valideynlər var burada, deyir ki, valideynlərə deyirlər ki, siz gedin operasiya məhkəməsinin cavabından sonra gələrsiniz. Deyirəm, yaxşı, bu bunlara iş verilibdir, 10 il məhkəməsi olub, 10 il iş oxunubdur. Bunlara deyirsiniz ki, gedin operasiya məhkəməsindən sonra gəlin. Yaxşı, mənim qardaşım 8 aydır oradadır, mən bütün Kürdaxanın yollarında qalmışam. 8 aydır oradadır. İndi mənə belə çıxır ki, 10 ildə iş buna verərsiniz, sonra da mənə deyərsiniz ki, getsən də operasiya məhkəməsindən, qərarından sonra gələrsiniz. Xahiş edin, bu işə baxılsın. Birincisi, xahiş eləmirəm, yəni bu devlətdən, heç ədə xahiş zad eləmirik. Tələb eləyirik sadəcə olaraq. Baxırsınız, baxırsınız, baxmırsınız, biz qoy çıxağın gedən, siz də gedin ağır işlərlə məşğul olun. Qoy biz də gedin öz işimizdən. Avropaya yenə deyirəm, biz qaçıb gedən də buradan çıxıb gedən də Avropaya. Adımızı qoysunuz vətən xaini. Biz elə vətənin içində bizi xain çıxardır, siz olur qala qıraqda. Sağ olun. Diqqətiniz üçün təşəkkür edirəm. Mən Zeynalova Agül, Məhərrəmov Kamal Nasirovun qaynənəsiyəm. Onun anası bu dərdə dözməyib, həyatını dəyişdi, rəhmətə getdi. Mən kürəkənim 3 dənə evladı, Gəncəmolun yanında Sabir küçəsində dini dükkanı var. Sizə bildirim ki, ən nöqtəyi nəzərdən onu nəzərdə tutub mənim kürəkənimi həbs ediblər. İşdən çıxdığı yerdə anasını rəhmətə getməmişdən qabaq evə yola salıb, özü işdən çıxıb gəldiyi yerdə evə həbs ediblər. 20 sutka onu həbsdə saxladılar, ondan sonra 4 ay yarım sanksiya verdilər, sonra isə 8 il 6 ay qərəzli hökmü verdilər. Onun 3 dənə az yaşlı körpəsi var, həyat yoldaşı heç bir yerdə işləmir. Mən yoldaşım Zeynalov Bahadur Kifayətoğlu, ikinci qrup Qarabağ əllidir, o pensiya alır, mən də müəllimə işləyirəm. Ona görə bizim himayəmizdədir qızımız. Xahiş edirik, bizim bu səsimizi Avropaya çatdırın. Biz tələb edirik, bizim uşaqlarımızı azad eləsinlər. Həsənov Rüstəm Rizvanoğlunun xalası idi. Mənim uşağım, biz hamı bilir ki, Gəncə şəhəri balıcı şəhərdir. Biz ən sentrdə olduq, Gəncəmol deyilən supermarketin arxasında. Onun arxa qapısı ilə bizim evimizin 15 metr arası var. Hadisə Gəncə hadisəsi 10 iyulda olub Ploşaqda. Ploşaqla da bizim evimizin arası 2 kilometrdir. Uşağım gedib evdən. Çayçı dostu Sadiq ilə oturub çay içib, orada səssizlikə soq içiblər, yeyir çox içiblər. Qayıdıb gələn məqam atası demişdi evə gələndə çörək alım. Uşaq girir Gəncəmolun qapısından, çörək alım deyəndə səs gəlir. Gəncəmolun qabında iki nəfər yaxınlaşır, polis çıxır. Uşağın əlində telefon görür. Uşağa deyir ki, telefonuna baxın, uşaq da telefonu verir ki, buyurun, qriddə götürülür də hələ qriddə ödəyirik. Uşağa deyir ki, onda gedək polis idarəsində yoxlayaq. Uşağı çərəz zabor keçirdir, otusturur avtobusa, aparır polis idarəsində, Nizami rayonuna. Uşaq o gedən gedib. 5 ay uşağı görsətmədilər, xəbərimiz olmadı. Heç birinə xəbərimiz olmadı uşağın. 5 ay nə ölüsündən, nə dirisindən, nə feraqaçasını verə bildik, nə bir şeyindən xəbərimiz oldu. 5 aydan sonra xəbərimiz oldu ki, uşağı Kürdaxana aparıblar. Əvvəlcə buna 20 gün həbs vermişdilər. 20 gün həbs müddətində daha umud olduq ki, eşitdik ki, daha 20 gün veriblər. İndi nəyə görə veriblər, ola bilə bilmədik. 20 gündən sonra 4 ay yarım sanksiya, ondan sonra da Kürdaxana. Bu yaxınlarda məhkəmədə 8 il iş verirlər. Onu da nə əsas aparıblar? O hadisələrdə Gəncəmolun yanına uşağın saqqalı görüblər, balaca 24 yaşı var. Bu uşaq 14 yaşından namaz qırır.
dəfələrlə Kərbəlada olub, dəfələrlə Məşədidə olub. Bu uşağı qızdan gəlindən abırlı böyütmüşük. Bu uşağı bütün Gəncə rayonu tanıyır, Nizami rayonu tanıyır. Bizdən oranın 100-500-300 metr arası var. Bunu da hamımız yaxşı bildik ki, polis işçiləri bütün Gəncədə, istəyir upravleniyası olsun, istəyir Nizami rayonu olsun, hər bir ailədə, hər bir küçədə, hansı ailədə tərbiyəli uşaq yetişdirilir, onu da qəşək bilirlər. Tərbiyəsiz yetişdirilir, onu da qəşək bilirlər. Hamımız onların əlindədir, gecə sabaha kimi maşınlar hərlənir. Hamımızın uşağını qəşək bilirlər. Mənim uşağımın günahı olmadan mənim uşağıma 8 il iş veriblər. Bu nə dərəcədə düzgündür? Hansı dövlətdə yaşayırıq? Hansı özbaşınalıqda yaşayırıq? Polis idarəsində də uşağımı döyüblər. Nə qədər döyüblər uşağı? Uşaq utandığından deyə bilmir. Qızdan gəlindən abırlı uşaqdır. Anası xəstə düşüb. Anası psixiləşib. Anası əsəbdən özü tanıya bilmir. Hələrin qoyduğunu bilmir. Biz hansı devlətdəyik? Hadisə olan yerlə, hadisə olub Ploşatda. Bu uşağın tutulduğu yer 2 kilometr aralıdır. Uşağın tutub apardığı saat 2 saat, həmin hadisədən 2 saat sonra bu hadisə baş verib. Uşağın vəkilimiz İlqar müəllim məhkəmədə tələb elədi. Bu uşağın aşbıraq olunmasını, bəraətlə çıxmasını tələb elədi. Ona görə ki, bu uşaq nə ploşatda olub, nə öldürəni görüb, nə öləni görüb. Bu uşağın heç bir hadisədən qətiyyən xəbəri yoxdur. Bunların hamısını vəkil, dövlət hüququ bunu müdafiə edə bilmir. Natiq müəllimə uşaq tələb eləyir. Möhtərəm hakim, xahiş eləyirəm, mən Sabir küçəsində doğulmuşam. Evimizlə Gəncəmalın 15 metr arası var. Həmin küçədə hansı toçqalarda kameralar var, bunların hamısını mən qəşək bilirəm. Xahiş eləyirəm, hamısını sizə sübut eləyə bilərəm. Mən xahiş eləyirəm, məni hardan götürüblər, məni tələb eləyirəm, xahiş eləyirəm, həmin kameraları çıxartdırın. Gətirin, görün, məni hardan götürüblər. Üzünə gətirin, polis qoyublar. Polis gəldi, üzünə durdu ki, bu uşağı mən tutmuşam. Bu uşağı mən Ploşatdan gətirmişəm. Halbuki uşaq heç o polisi görməyibdi. Uşaq orada deyə möhtərəm hakim, xeyr, məni bu polis gətirməyib, məni gətirən başqa polisdir. Üzündə xalı var. Mən axıstə əvvəlcədən dedim ki, belə olubdu, məni evimin qabağından götürüblər. Yaxşı, bu hadisə belə olacaqdısa da, əvvəlcədən Gəncə şəhərinə bir dənə komendantlı ças qoyaydı. Hamı bilirmiş ki, 10 gün qabağa Instagramda paylaşmalıq. Komendantlı ças qoyaydı, hamı da evladını işə bıraxmayaydı. Və ya çörəyə göndərməyəydi, işə göndərməyəydi. Yaxşı, bunu bilə-bilə özləri oyunu qurdular, kimsəsizlərin də balalarını oyuna gətdilər. Belə olmaz. Bu hadisədə kimlərinin balalı anaları öldü, kimlərinin ataları paraliş keçirdi. Şəxsən mənim bacı bu dəqiqə ağır vəziyyətdədir. Nəyə görə el olmalıdır? Bütün Nizami rayonuyla bizim 300 metr aramız var. Bütün küçə, atası dövlət işçisidir. Anası 9 il milisədə işləyibdir. Özü dövlət işçisidir. Bəlkə onları küçənin damkomudur. Bütün küçə bilə öz dövlət işçisi olduğuna görə onlar tərbiyəli uşaq böyüdüblər. Yaxşı, bu da adam tərbiyəli uşağımı böyütmüşəm ki, verim kimlərsə nə oyunlardan çıxsınlar. Mən sizdən artıq dərəcədə xahiş eləyirəm. Mən dövlətimizdən xahiş eləyirəm. Mehriban Əliyevə özümü tuturam. Avropa Şurasından xahiş eləyirəm. Mənim uşağımın 8 il verilməsi barədə qaldırsınlar bu işi, təzdənlə bütün Gəncə hadisəsinin içinə baxılsın. Bütün analar hamımızına bir baxın. Bir dənəsinin biznesi yoxdur. Hamı kasıbçılıqdan evlat böyüdübdür. Hamısı kasıb ailələrin balaları gəlib oyuna. Artıq dərəcədə xahiş edirik. Avropa Şurasından, sizdən, böyüklərimizdən, kimlərdən, Gəncədə şəxsən, sudyaların özü deyir ki, hakimlərin özü deyir ki, biz bunu bilirik ki, bu düzgün döyülür. Özləri şəxsən deyir ki, bilirik ki, bu düzgün döyülür. Sözü mən xanıma verəcəm. Və Gəncə işinə bağlı mən bir məqamda qeyd edeyim ki, Gəncə işində bu proses çıxan vəkillər belə deyək ki, dövlət tərəfindən təyin olmuş vəkillərdir əsasən. Yəni bu işdə müstəqil, təcrübəli vəkillər yoxdur.
Yəqin ki, bu da çox ciddi problemdir və biz çalışacağız ki, bu problemə hər hansı bir formada kömək edək. Yəni, bu işə daha təcrübəli, daha müstəqil və belə deyək ki, bu işə peşəkar olan insanlar deməli çıxsınlar. Biz məhkəmə prosesində bunu yaxından gördük. Buyurun, özünüzü təqdim edin və... Oğlum Rüstəm Aydın. Mənim oğlumun 3 balası var. 3-cü uşaq olanda mənim oğlum Moskvada yaşayır, orada yaşayır, orada işləyir. Oradan gəldi, 3-cü uşaq təzə doğmuşdu, gəlmişdi, ayın 8-i gəldi gəncəyə, evimizə gəldi. Gəldi, 8-i gəldi, onu dostum uşaqlarını götürdü, orada park var. Parkda oturdular, idman zalından götürdülər, orada oturmağa oturdular, söhbətləşdilər. Sonra belə bir hadisə mələ gəldi. Bu hadisədə kamerada o bir şey hamı düşdü da, orada istirahət edən də, yoldan keçən də. 7 gündən sonra gəldilər, mənim oğluma apardılar ki, siz kamerada orada oturursunuz, uşaqlarla düşürsünüz. O gündən 2 ay mən oğlumun nə səsini eşitdim, nə surağını eşitdim, hansı orqanlara getdik, dedilər ki, bilmirik. Hara getdik, dedilər, bilmirik. Nə ölüsünü bildik, nə dirisini bildik, nə zəngini bildik. Demək ki, mənim oğluma zulmlar verilərmiş. O qədər zulmlar verilərmiş ki, olmayan zulmlar, olmayan o vaxt 41-ci ildə o qədər faşistlər zulm verilmiş cəmaata. Bax, həmən zulmlar veriblər. Ermənilər əsir götürmüş Kəlbəcər qaşqına bütün bizim Azərbaycan millətinin necə ermənilər zulm verib. Bax, həmən elə zulmları, həmən bax, bu vətənimizdəki azərbaycanlarımız eləyib. Mən xahiş edirəm İlham Əliyevdən, möhtəşəm İlham Əliyevdən bizim bu işə baxsın. Möhtərəm Əliyevdən bu işə baxsın, bu işə dəqiqliklə baxsın. O heç nədən xəbəri yoxdur. O bütün bu məmurlar, həmən bu müstəntiq Orxan Babayev bütün milləti İlham Əliyevin üstünə qaldırır. Bütün bu işlərdən mən istəyirəm ki, İlham Əliyev bilsin. Bilsin ki, Azərbaycanda necə uşaqlara zülm verirlər, nəyə görə verirlər, niyə verirlər, biz bilmirik. Biz valideyni bilmirik. Qaldı ki, məhkəmələrdə. Məhkəmə 7 gün qovumu məhkəməsi getdi. Məhkəmədə çox qeyri-qanunsuz oldu məhkəmələr. Orada advokatlara, vəkillərə qoymurdular söz verməyə, danışdıqca otuzdururdular. Prokuror vəhşi söz vermirdi. Elə bil ki, bizim ölkədə hüququ yoxdur vəkillərin danışmağa. Vəkillər elə bir qeyri, bir hüquqsuz orada bir vəkillərdir. O kameraları orada gətirmədilər. Bütün hamımız tələb elədik. Dedik, bu kameralarla tutulmayıb uşaqlar. Deyirsiniz ki, polisə müqavimət. Polisə müqavimət hər bir uşağa 3 dənə polis gətirdilər, üzünə durdular. Polisdən soruşurlar ki, bu, məsəl üçün, uşaq ayın 11-də tutulub. Siz bunu nə vaxt gətiribsiniz? Deyir 17-sində, gülüş vəziyyətdə. Deyir, siz, hansı uşaq sizin üstünüzə hücum elədi? Deyir, bir göstərin görüm, əlinin və əvəzinə və əlini göstərir, gülməli. Orada o qədər gülüş vəziyyətdə məhkəmə getdi. Deyiləsi dölüydü. Bir də ki, qaldı həmən bu müstəntiqə. Baş müstəntiqə, deyirlər ki, bu baş müstəntiqdir. Mən görməmişəm Babayev. Babayev olduqca bunlara zulm veribdir. Bunları elə bir toka verilmiş. Deyirmiş ki, gətirin tokunu verin buna gücdür. Uşaqların, deyir, Orxan Babayev deyir, uşaqların əvrinin altına deyir, elə döşürmüş. Deyir, elə deyir, vurun ki, o içərdə ciyarları partlasın. İçəridə ürəyə partlasın, elə dərəcədə. İndi biz bilmirik, bizim bu qədər uşaqlar yatır da, 100-mü, 120 uşaqlar mı yatır? Onların bu dəqiqə sağlamlığı yoxdur. Bu dəqiqə hamısı pis gündədir, pis vəziyyətdədir. Biz analar şikayət edirik, biz analar fəryad edirik. Bizim balalarımızın 3 uşağı var, 3 uşaq böyüdürük, oğlan böyüdürük. Bu insan əsgər gedəndə bu vətənə nətər baxacaq? Deməyəcəklər ki, mənim atama bu zulmlar verdilər. Bu Azərbaycan devlətində Azərbaycanlı insan da Azərbaycanlıya belə zulm eləyərmi? Namaz qılmaq nə vaxtdan bəri olubdur. Bizi Allah yaradıb da, eləmi? Allah yaradıb, Allaha da qayıdacaq. Mən imin özümə polis, Gəncənin polisləri, sud vaxtı, məhkəmə vaxtı, çöldə mənə dedilər ki, gülə-gülə, məni ələ saldılar.
Gedin, Allahı çağırın gəlsin, kömək eləsin. Axşama kimi başınızı möhürə qoyursunuz. Gedin, Hüseyni çağırın gəlsin, sizə kömək eləsin. Axşama kimi dedi, başınızı möhürə qoyursunuz, devlətin əleyhinə gedirsiniz. Niyə? Nəyə görə? İslam düzgünlükdür. İslam düzgünlüyü sevir. İslam demir, get kimisə öldür, kimisə döygünən. Biz Əhl-i Beytin insanlarıyıq, biz düzgünlüyü sevirik, biz şiəyik, biz nə vaxtdan bəri devlətə çeviriş eləmişik, nə vaxtdan bəri insanları öldürən olmuşuq. Allah sevmir bunu, biz düzgünlüyü sevirik. Qaldı ki, balalarımızı döyürlərmiş, deyirlərmiş ki, hansı namaz qılanlar, deyirlərmiş ki, siz tövbə deyin namaza, sizi bıraxırıq. Bizim uşaqlar axı deməz onu. Deməz axı, onların vicdanı onu götürməz. Biz Allahın qarşısında nə cavab verərik? Qoy mənim balalarımı öldürsünlər, qanlı içsinlər. Ancaq o sözü mənim balam deməz. Qaldı ki, biz deyirik ki, bütün bu sözümüzü dünya eşitsin. Mən həmişə qabaqlar baxırdım, mənə bir üzrə gəlirdi. Deyir, indi mənim özümün başıma gəldi. Sabahda başqasının uşağının başına gələcək. Bürsün o, birisi uşağın başına gələcək. Belə olmaz. Bu devlətdə biz bir-birimizi qatil kimi niyə baxırıq ki? Nəyə görə biz bir-birimizə qatil kimi baxmayaq? Xahiş edirəm. Möhtəşəm bu İlham Əliyev, bu Mehriban Əliyev. Mehriban Əliyeva da 3 balası var. Bizim içimiz yanır. Xahiş edirik bu işə baxsınlar. Lazımı qədər bu işə özləri baxsınlar. Bizim uşaqlarımızı əff eləsinlər. Bizim uşaqlarımızı... Əkbər Ulduzalının anasıyam. Burada çıxış edən analar kimi, valideynlər kimi. Mənim də evladım 10 iyunla həbs olunur. 6 ay bundan heç bir xəbərimiz olmayıb. Üzünü görməmişik. Mənim oğlum balisadan təzə çıxmışdı xəstəxanadan. Barmağının, baş barmağının biri kəsilmişdi. Mən oğlumun üzünü görəndə gördüm ki, onun baş barmağı tamamilə sağalıb. Uşaqlara orada işgəncələr verilib. Ona görə də 6 ay onların üzünü bizə göstərmədilər ki, onlara verilən işgəncələrin izləri itirilsin. Mənim oğlum orada vəsadət qaldırdı ki, bizə orada nə təziklər göstərilib, o vəsadət rədd olunur, qəbul edilmədi o vəsadət. Sonra mən orada başqa bir şeydə eşitdim ki, o uşaqlara verilən işgəncələrin yerləri içsin deyə onlara ağ mel kimi dərmandı çəkirlər. Onların o göyərən yerləri, qaralan yerləri gedir, amma ağrılar, işgəncələr içəri verir. O ağrıları yenə onlar çəkirlər. Biz neçə ildir, fevralın 26-sını Xocalı soyqırımı kimi hər il onu matəm olaraq hər il keçirdirik. Bizim öz ölkəmizdə, Azərbaycanda həmən vəhşiliklər, həmən qəddarlıqlar öz evlatlarımızın başına gətirilibdir. Biz analar, bəs onu necə qəbul edək? Biz onu nə tərk keçirdək? Yeni il qabağı, Qarkomun qabağında, icra hakimiyyətinin qabağında yeni il şənliyi keçirdilər. Mənim oğlumun 2 dənə körpə evladı var, biri 2-ci sinif oxuyur, biri 3-cü sinif oxuyur. Mən onları ora aparmadım ki, onun atasını oradan nə vəziyyətdə aparıblar. Mənim oğlum orada olmuyor, Sabir küçəsindən. Nizami şöbə rayon şöbəsinə yaxın olubdu, orada bir dənə polis, bir dənə qrajdan formada qoluna girib aparıblar, məcbur olub, aparıb salıblar içəri, ondan sonra buraxmayıblar. Mənim oğlum o mitingdə nə iştirak eləməyib, nə polisə müqavimət göstərməyib, ona 2 dənə maddə qoydular, 2 dənə maddəyə də 8 il iş veriblər. Onun evdə 2 dənə körpə balası onun yolunu gözləyir. Həyat yoldaşının heç kimi yoxdur, onun yolunu gözləyir, ondan başqa. Bizim evdə mənim həyat yoldaşım özü müharibədə iştirak edib könüllü. Sonra xərçəng xəstəliyindən vəfat edib. Mənim bir oğlum evə çörək gətirən oğlumdur. O da indi 9 ayda həbsxanada yatır. Bizim evimizə, ailəmizə baxan yoxdur. Noruz bayramında yenə icra hakimiyyətinin qabağında əyləncə keçirdilər. Bütün valideynlər, başına iş gəlməyənlər uşaqlarını apardı ki, orada əylənsin. Mən yenə nəvələrimi qoymadım oraya getməyə ki, uşaqlar evdə tələb edirlər ki, nənə bizi də gəzməyə apar. Uşaqları mən başa sala bilmirdim ki, sənin atanı orada qanına qaltan eləyib aparıblar. Mən səninə taraparım orada, aparıb sən oynayasan, gəzəsən, güləsən. O izlər bizim ürəyimizdən heç vaxt getməyəcək, bizim ürəyimizdə də ölənə kim? Yenə deyirəm, necə ki, ermənilər Xocalının başına gətirdiyi oyunu bizim Gəncədə özümüzün
Azərbaycanlı ermənilərimiz öz uşaqlarımızın başına gətirdilər. Onlar heç vaxt bizim yadımızdan çıxası deyilir. Nə uşaqlarımızın o şəhərdə çəkdiyi işgəncələr onların yadından çıxası deyilir. Uşaqlar gör nə qədər işgəncələrə məruz qalıblar ki, uşaqların hasını dilləndirsən, deyir ki, mən oradan həbsxanadan çıxanda mən bu vətəni tərk edib gedəcəm. Elə şey olar. Biz, mənim oğlum başqa ölkəyə işləməyə gedəndə mən heç vaxt ona razılıq verməmişəm ki, 5 manat sənin çörək pulun olsun, ailənin içində olsun. Görəndə bu uşaqlar nə qədər işgəncələr görürlər ki, vətəndən çıxıb getmək istəyirlər hamısı. Biz dövlətimizdən xahiş edirik İlham Əliyevdən, bu işə özləri yenidən baxsınlar, bu işlər haqsızlıqdır, ədalətsizlikdir. Hamı deyir, bu iş başdan əmr verilib. Yəni, bunu nətənin maraqlarını örgənən yoxdur ki, bunu kim əmr verdi? Bunlar dövlət hüquqşünasdırlar, vəkildirlər, sudyadırlar. Nətər sizin hüququnuz çatmırsa, bəs o işi niyə aparırsınız? Nəyə görə bizim uşaqlarımızı elə bir orta məktəb tələbələridir, bir dənə şeir verirsən, 4 kuplet əllərinə ki, bunları əzbərlə ged, orada söylə, çıx ged. Öz Gəncə şəhərimizdə yaşayan vəkillərimizdir, hüquqşünaslarımızdır. Biz sizlə düşmən olmaq istəmirik. Amma gözümüzün içinə baxa-baxa oxudular 8 il, 10 il. Amma bunların heç nədə əli olmuyor. Mənim oğlum yenə deyilə vəsadət qaldırdı, mənim paltalarımdan analiz verin, yoxlatdırın. Dedilər ki, daha gecdir, 8 ay keçir. Bəs 8 ayda bu uşağı nəyə görə içəridə saxlayırdınız? Nəyə görə gecdir? Niyə yoxlamırlar? Nəyə görə araşdırmırlar? Və 8 aya işgəncə verdiniz, nəyə görə bunlara işgəncə verdiniz ki, öz dediklərinizi yerinə yetirəsiniz ki, siz buna qol çəkdirəsiniz? Məcburu hamısına qol çəkdiribsiniz. Mənim vəkilim bana sual verir ki, mən sənin oğluna demişdim ki, orada ona qol çəkməsin. Dedim sənə, ona verilən işgəncəni sənə versələr, sən ona qol çəkərdin, yoxsa çəkməzdin. Necə yəni ona qol çəkməsin? Ya o ölməliydi, ya ona qol çəkməliydi, ikisindən biri olmalıydı. Mən o 6 aydan sonra zəng edib evladımla danışanda, dedim oğul, sən ona qol çəkibsən mi? Dedi, ana, hamı nətəri məndə elə. Deməli, hamı nətəri məcbur ediblər, bu işə qol çəkdiriblər, biri də o. Amma bu uşaqlar yenə deyir ki, biz ona qol çəkməmişik ki, nə heç kimə orada polislərə müqavimət göstərməmişik, nə ixtişaşda işlək eləməmişik. Mənim oğlumu Sabir küçəsindən tutub aparmaq işdən çıxıb gedəndə, mən neçə gün orada qəbulda oldum, gözlədim qapılarda, getdim, qəbula girdim, soruşdum ki, mənim oğlumu nəyə görə tutursunuz? Dedilər, namaz qılan dediyin dardı, dedim, hə. Dedilər, onda sənin oğlumun elə kitabını sən özün bağlayırsan. Dedim, namaz qılmaq günahdırsa, deməli, mənim oğlumun kitabını siz deyən kimi mən özüm bağlamışam. Yəni, bu işlərə yenidən baxılsın. Biz uşaqlarımızı əf istəmirik. Hamımız, bütün analar, atalar, bacılar bəraət istəyirik. Yəni, bu uşaqların orada düzdür. 2 dənə dövlət başçıları, vəzifəli şəxslər öldürülübdür. Onu araşdırsınlar, görsünlər orada kimin maddi varaqları idi ki, onları kim öldürdü. Bu 100 nəfər uşaq Gəncədən tutulmaq nə deməkdir? 100 nəfər Gəncənin gözünü siz yığıb gətirirsiniz. Sonra da siz orada yeni şəhərini keçirdirsiniz. Noruz bayramı keçirdirsiniz. Bəs fikirləşmirsinizmi ki, 100 dənə ananın, atanın, gəlinin, qızın gözünü yaşlı qoyursunuz? Heç onun başçılar fikirləşmədi, düşünmədilər ki, görəsən onların da evində bir dənə noruz xonçası stolunun üstünə qoyulubdur, yoxsa qoyulmayıbdır. Onunla maraqlanır olduğunu, nəyə görə maraqlanmırlar? Bu dövlət bəs hara baxır, biz ona müraciət edirik. Yenə deyirik, biz hamımız əf istəmirik, evlatlarımıza bəraət istəyirik. Dəqiq baxılsın, yoxlanılsın, ondan sonra bizim uşaqlarımıza bəraət versinlər. Sağ ol, xanım cinayət edib. Amma günahsız insanlara bəraət istəmək lazımdır, bəraət. Növbəti çıxış Kəmalə xanım istəyir, amma bir çalışaqın sona doğru getməyə. Xahiş edin, özünü təqdim edin və həbsdə olan övladınızın da adını bildirin. Və mən bir məqamı qeyd edeyim xanım gələnə qədər. Bizə sənədləri təqdim edin zəhmət olmasa, ittiham haqqıdır və məhkəmə hökmləridir. Yəni, biz bu işlə daha dərindən məşğul olmaq, tanış olmaq üçün heç bunun sənədləri görməliyik, o sənədlərlə tanış olmalıyıq. Buyurun. Qoy, getirin. Bu Əliyev Elvin Bəxtiyaroğlu, 1999-cu ildə hələ 20 yaş tamam deyil. 4-cü kurs tələbəsidir. Rusiyada doğulub, böyüyüb, heç burada yaşamayıbdır. Hər yay 20 gün Azərbaycana dincəlməyə gəlir. Bir ay 20 gün dincəlməyə gəlir. Yenə dincəlməyə gəlmişdi, heç 20 gün deyildi. Qayıdıb gedirdi, imtahanları var idi. Bilet almağa gedib, bilet almaqdan çıxanda görüb səs-küy var. Səs-küy var, yaxınlaşıb, bilet alan da çıxıb çölə. Bu da yaxınlaşıbdır ki, nə səs-küydür. Gedib meydana doğru gedəndə, sus təyinatlı dəstə götürüb aparıbdır.
çoxlu işgəncələr veriblər. Birinci 20 sutka vermişdilər, Tovuzda yatıbdı. Tovuzda yatandan sonra gətirdilər, sutkalığı qurtarmışdı, yenə buraxmadılar, 15 sutka verdilər. Həmin günü də səhərə kimi Nizam polisində Ədalət müəllim Şabanov, uşaq danışsa dəhşətə gələrsiniz, nələr danışır uşaq. Deyir, həmin anda mama, ayna açıq olsaydı, əlimizdə silah olsaydı, özümüzü öldürərdik. Əlimizi, əyağımızı, ağzımızı skoşlayıb, hamımızı yerə düzmüşdülər. Şabanov, Ədalət, Knyaz, nə bilim, tanımadıqlı şəxslər. Üstümüzdən asfalt kimi, o izə keçirdilər, bu izə keçirdilər. Durun, üzünüzü çevirin divara. Bu da qayda deyib ki, nədir, biz caniz adıq divara çeviririk üzümüzü. Deyib, səsini kəs. Öldürərik, sizi itirərik. Neçə nəfəri öldürüb itirmişik, meydin də verməmişik, sizi də öldürüb itirərik. Bizim balalarımızı 7 ay bizə göstərmədilər. Bir dəqiqə mənim balamın qolunda qandal izləri durur. Hər gedəndə türməyə onu yarasından mən öpürəm. Bilmirəm, hörmətli prezidentimizdən, xanım Mehriban Əliyevadan bir ana kimi kömək istəyirik. Bizi dövlət ictimailəşdirmir. Bizi dövlət proqramları, kanalları bizə ictimailəşdirmir. Allah canınıza sağlıq versin ki, bizi çıxardırsınız, kanallarınıza çıxardırsınız, bizi dəvət eləmsiniz, əziyyət çəkmişsiniz bizdən ötürü. Xahiş edirəm, bizə kömək edin, bizim ballarımıza kömək edin. Mənim balam 4-cü kurs tələbəsidir, Rusiyada oxuyur. 2-ci oğlum polis akademiyasına giribdir. Deyirəm ama, bilsəydim girməzdim bu il. Paqonuna deyib çəkinirəm, nifrət edirəm paqonuna. Mənim qardaşıma çoxlu işgəncə veriblər. Xahiş edirəm, bizə kömək edin. Bizim ballarımıza kömək edin. Mənim balama 6 il 6 ay veriblər. Nəyin üstündə? O mitingdə iştirak eləməyib, bir çəkiliş olmayıb, bir şəkil. Yunisi deyirsinizsə, Yunisi Allah üçün onu devlət qurumlar. Mənim balam getdi polisi girib türmədə Yunisi şəklini çəkmədə. Özləri çəkdilər, paylaşdılar, balalarımız da cüdaza getdi. Bir baxın buradakı valideynlərə, görün bir məmur balası varmı? Görün bir adlı, sanlı adamın uşağı varmı? Tutuldu da pullarını alıb bıraxdılar da. Amında parmaqla saymaq olar ki, Gəncədə kim pulunu aldılar, bıraxdılar. Ora parkdır, Gəncənin parkıdır. Gör balalarımızı nə ilə iddiam edirlər. Sən polisə müqavimət eləmsən, balanın boyu buxunu buddana, polisin bölümündə duranda polisin arasında durur. Harası onun təpik şirləsi çatacaqdır. Daş atıbdır, Elvin daş atıb, Elvin daşı hardan alıb atıb? Orada daş var, Gəncənin parkında daş var, Elvin taxta atıbdır, taxta nə gəzir orada? Boşqab atıbdır, çəngəl atıb, qaşıq atıb, gör balalarınızı nə ilə iddiam edirlər. Xahiş edirəm ölkə başçısından bu işə ciddi yanaşsın. Biz dayanmayacaq, hər həftə gələcəyik. Hər həftə onsuz da türməyə yemək daşımırıq. Türməyə yemək gətirəndə də bir dəfə yığılıb bura gələcəyik. Xahiş edirəm, bizim səsimizi səs verin. Çox sağ olun. Çox sağ olun. Məmmədova Dünya Əli qızı, mənim oğlum Məmmədov Renat Merioğlu 11-i günü gəlib mitingin səhərsi günü iki dostu ilə gəliblər bir oğla sovqat verməyə. Kəpəz polis şöbəsinin qabağında bu maşında dayanır. O ikisi gediblər polis şöbəsinə. Ona daxil olanda görürlər polislər yaxınlaşır mənim oğluma maşındakı. Burada maşını saxlamaq olmaz. Bu da deyib baş üstə. Onlar geri qayıdıb. Deyibdir ki, nə istəyirsiniz, nə olubdur, deyib, burada maşını saxlamaq olmaz. Deyib, onda gedən bu şöbəyə nədən ötürü gəlmişsiniz, araşdıraq, sənədləriniz var üstünüzdə, deyib, var. Keçiblər, gediblər polis şöbəsinə, ora giriblər, oradan çıxmıyırlar. 20 sutka dedilər, veriblər, mən 12-si günü Gəncəyə gəldim, dedilər ki, burada kepez elədir, 20 sutka verilib, xala, 20 sutkadan sonra buraxacaq. 20 sutkadan sonra xəbər ətər olmayıb, 7 aydan sonra xəbəriniz oldu Mövqəxanda. Oğlumun, Məmmədov Renat Miroğlu. Vəssalam, bununla da buna 6 il iş kəsirlər. 220-nin nöqtə biri. Bununla qayrıqdır, neyiniyibdir? Onlardan da onlara bu işgəncə veriblər ki, uşaqlardan biri deyibdi ki, bəs nədir, məni bağışlayın, mən dözə bilmədim. Boynuma qoydular ki, biz mitingdə olmuşuq. Amma bunlar, halbuki ayın 11-i günü gəliblər kəfəs polis şöbəsinə. Bunlara o qədər işgəncə veriblər, işgəncə veriblər. Amma boynlarına da bilmirəm. Məşələ sorun mu?
Məhkəməsi olub mu oğlunuz? Olubdur, aldı işdir. Sənədi var mı sizdə? Məhkəmə qərarı? Nədir? Almaq lazımdır. Onu almaq lazımdır. Mən təqdim eləmək lazımdır bizə. Zəhmət olmasa. Başa deyəcək söz var mı? Yox, hiçbir söz. Çox sağ olun, təşəkkür edirik. Gəldi ora icra hakimiyyətinə, ora bu müxalif yerə. Bu nazirliyə zadan, bu qardaşıma, şəhid qardaşıma görə, onunla gedir. Bunu da saldılar bu ariyə görə, 11 minə görə bu şəhidin yəni, puluna görə. Pulu deməsi, o sığorta puluna görə bu qardaşımı şəhidliyib tutublar. İndi onunla da nə cinayət yıxacaqlar, onu bilmirəm. Hələ məhkəməsi olmuyor? Hələ məhkəmə olmuyordu. Gözlüklər məhkəmə olsun, onun iş... İttiham haqqı var mı sizdə? İttiham haqqı, bəli, bu Gəncədə. Gətirmək lazımdır, bu formal o sənədləri bizə təqdim eləmək lazımdır. Bəli, gətirsin. Təqdim eləmək lazımdır. Yəni bizim məsələmiz budur. Başqa? Baba Günay, Salov Cəfər, Hüsal oğlunun həyat yoldaşıyam. Yoldaşım iyulun 4-də gecə işdən oğurlarını aparlı. Mən demirəm tutulub aparlı, deyirəm ki oğurlarını aparlı. Şişəliyən var, biraz hörmət var birbirimizə, özümüzə. Ay xanımlar, ay bəylər. İş yerindən gecə ilə yoldaşımı oğurlayıb aparıblar. Və filus da səhərsi evimə gələrək öz gözümün qabağında mənim gözümlə, gözüm görə-görə mənim giyimlərimin, ev giyimlərimin üstünə nələrsə qoyublar. Bu hamıya bəllidir nələr qoyublar. Çünki hamımız eyni, hamısının başına eyni hadisələr gəlir. Və üstəlik evimdən qonşu səsimə gəlmək istəyəndə bir söz deyiblər. Getməyin, terrorist ailəsidir. Əgər mənim yoldaşım terrorçudursə, bəs mən niyə bu günləri buradayam? Mən buradan analar xahiş eləyir, deyirlər xahiş eləyir. Heç kimdə xahiş eləməyə ehtiyac yoxdur. Biz tələb eləyirik. Haqqı tələb eləyirik. Niyə kiminəsə xahiş eləməli, kiminsə qarşısında baş əyməli? Biz insan deyilik. Biz öz hüquqlarımızı tələb eləyirik və bizim hüquqlarımızı da sizlər çatdırın hər yerə. Mən bugün nə təkcə öz adımdan yox, qaynatam şəhid atasının adından da danışıram. 85 yaşlı kişini neçə ay batizm nədir, haradır bilmirəm. Oradan Kürdaxanaya, Kürdaxandan ora bura göndəriblər. Bu nə deməkdir? Mən yoldaşımı 9 aydır ki biz görmürük. Sadəcə 2-3 aydır ki icazə verirlər, 3-4 dəqiqə danışır, sözünü heç tamam etməmiş səsini, telefonu qoyurlar. Görüş vermirlər, dəfələrlə qaynatam o yaşda kişi onların yanına Kürdaxanında gedib görüş istəyib verməyiblər. Mənim yoldaşım nə haldadır, nədir biz bunu bilmirik. Biz Gəncədən bura nəsə etməyə gəlməmişdi. Biz Gəncədə çörək pulum qazanmaq üçün mənim həyat yoldaşım kirada yaşadığımız evə basqın eləyiblər. Bu sözə nə deyərlər ki, onlar terrorist ailəsidir, yuxarı çıxıb onun harayına getməyin. Nə terrorundan danışırsınız? Bizim evlərdə bu dindar ailələrin övladları böyürür. Siz o uşaqları nə demək istəyirsiniz ki, dindar olmuyor? Mənim yoldaşımın günahı nədir, onu bilmək istəyirəm. Əgər dindar qardaşların yanına Kürdaxanlıya və digər yerlərə peridatçı aparılıbsa, budursa günahı, onda başqa əməl sahiblərinin yanına gedənlər niyə həbs eləmirlər bə? Qoy onları da həbs eləsinlər də. Mənim sözüm bu qədərdir. Çox sağ olun, qalın. Bu mənim oğlum. Mən Hüseynova etibarlı. Oğlum, bəli. Şəşəyi yuxarı qaldırdınız. Mən Hüseynova etibarlı. Oğlum Hüseynov Mirzə Ceyhun oğlu. Mən elə bil ki, bu hadisə olandan sonra, 10 gündən sonra mənim oğlum, dedim, ay bala, belə deyirlər, dedim, amma mən neynəmişəm, heç bir polisə daş atmamışam, nə bir əlimdə bir şey olubdur. Evə gələndə yolda tutublar. 2 ay mən oğlumdan xəbər ala bilmədim, 100 kini yıldım, dedi ki, biz tutmamışıq. Təzdən gəlmişəm polis dairəsində, dedi, biz məlumatımız yoxdur. Təzdən elə bil ki, mən məlumat bilməyəndən sonra mən 2 ay xəbərim olmadı. Elə bil ki, bu məhkəmə olandan sonra mən uşağımdan əlaqə saxladım, danışdım. Dedim, ay bala, nə olmuşdur, niyə madəymişsən? Dedim, mama, mənlə danışdım. Dedim, niyə qol çəkdin sən bu işlərə? Dedim, mama, əgər mən qol çəkməsəm, sən məni görə bilməzdin. Dedim, niyə axı? Dedim, mama, kağızı ağzıma tıxadılar. O toqqa ilə gözümü bağladılar. Ondan sonra qoşladılar. Məni döydülər.
dedim ki, ben niye demirdim, niye deyirim ama heç bir yere, özü Nizami rayonunda ədaləti, adı ədaləti, ama özü ədalətsizlik edirdi. Mən zəng elədim Yüzkəyə ki, orada döyüblər, dedi, yox, biz heç kimi döymürük, bilirsən, dedi, döydüyünü görürsən. Dedim, əgər uşağı mənim yanımda döyüblərsə, mən o stolu onun təpəsinə çırpar, hansı ananın yanında uşağı döyərlər, ana durub baxar. Dedi, onda uşağını deyilən, uşağını şikayət eləsin. Dedim, mən uşağımı görmürüm, uşağıma haradan deyim gəlsin, şikayət eləsin. Ondan sonra da belə-belə uşağım dedi, mənim əlimi bağladılar, çamın arasına qoyub bağladılar, sonra çörəyi deyib üstümə tulladılar, mən əli bağlı çörəyi nə tərgə bilərdim. Sonra Kürdaxanıya gətdilər məni. Kürdaxanda dedi, oranı götürən rəisi dedi ki, bu uşağı gətirmək olar, bu burada öləcəkdir. Deyir, təzdən biraz malicə elədilər, biraz oranı rəisi çağırdı ki, balam, nə istəyirsən, nə verim, niyə belə edirsən, aclıq eləməmsən. Deyir, dedi ki, mən dedim, ay mama, mən iki aydır, mən anamdan xəbər bilmirəm, nə demirik ki, bilmirlər ki, mən hardayam. Ondan sonra deyib bir tərhiç, o da biz nə zəng elədik, mən 8 ayda oğlumun nə zəngini görmüşəm, nə özünü görmüşəm. Mən 27-sində mən uşaqla əlaqə saxladım, çox əyağımın altında zacqarqanı yandırıblar, məni deyib dubinka ilə dövrək, başım şişirdi. Dedim, bə gəldi təcil yardım, dedim, amma təcil yardım gəldi, özləri nə yazdılar, nə elədirək bizim xəbərimiz olmadı. Bax, bu qədər. Çox işgəncə veriblər. Heç mənim balam deyir ki, heç erməniyəm, deyir, dedi ki, mama, mən dedim ki, mən erməniyəm, məni elə döyürsünüz. Biz də müsulmanıq da bu qədərinə də yox. Bir dənə də oğlum var mənim, atası xəstə, özüm xəstə, yeri gedib fəhləni yelir, pulumu gətirirdi. İndi heç bir yerdə kömək yoxdur, xaric eləm, bizə kömək eləyir. Prezidentimizə yeri gəndə deyirlər, xaric eləyir, xaric da deyiləmirəm. Biz tələb eləyirik, etiraz eləyirik ki, bizim uşaqlarımıza bir ölçü gözü. Daş atıb daşın içini versin, ağac atıb ağacın içini versin. Günahsız yerə çək, mən şəhərdin lap mərkəzində qalıram. Mənim uşağım demək oradan gedə bilməzdi. Gedibdi, gedibdi. Onun haqqını nə işi var, inzibati versin, nə bilin, cərmə eləsin. Yoxsa mən 8 ay mənim burada Nizami rayonunda öldü, belə şey olar. Bu uşaqların yəsi yoxdur, hamısının yəsi var. Heç kim uşağı yerindən tapmayıbdır. Bu qədər dedim. Xarşelə kömək. Sağ olun. Bir hoca beyin gitti. Oyunuz danışın. Sözünüzü kəmək edin. Sözünüzü dayanın. Ürəyim biraz kalır yaptı. Biraz sakinize rəyət edin. Ay hörmətli prezidentimiz, haqq ədalətdən deyirik. Gənclər gələcəyimizdir deyirik. Əgər gələcəyimiz gənclərdirsə, bu gənclər haqsız olaraq, heç bir günahı olmadan bunların həyatını pus eləmək mümkündürmü? Bu hansı qanuna sığıb ki, yaxşı təqsiri var, təqsirkar kimi cəzasını çəkər. Yoxsa Gəncə şəhərinin Nizami rayonunun polis idarəsində mənim evladımı döyüb üstünə iki dəfə də skor gətirmək nə deməkdir, hansı Azərbaycan qanununda yazılır? Hansı Azərbaycan qanununa bu uyğun gəlir? Anayam, Azərbaycanın prezidentisən, mən sənin sesinizinəm. Əgər qanunla, haqq ədalətlə işə baxırsınızsa, sizdən xahiş edirik, bir an olaraq sizə müraciət edirəm. Bu gənclərin həyatının haqq ədalət yolunu takmağına köməkli edin. Özünüzü sərəcanınıza götürün. Mənim evladımın günahı nədir? İşə gedib iş danışıb qayıdıb. Keçib, oradan hamı keçə bilərdi. Hamı gedə bilər. Mülkü paltarda olmayan sıravi paltarda sənin polislərin də keçir. Onda onlar da onlar qədər cənayətkardır. Gəti cənayətkar üstə onda otuzdur. Mənim evladımı döyənləri gəti cənayətkar üstə onda otur. Mənim uşağımı niyə o qədər ağır cəzalar verilib? Günahı nə idi? Bəlkə mən görəydim, anaydım, sənin polisinin idarəsini dağıdardı. Mənim evladımı kimsə də döyə bilməz. Mən evlad yetişdirməmişəm ki, xəyanətkar ola, kiməsə də zərbə vura, mən tərbiyəli, qanacaqlı, sözünə düzgün bir evlad böyütmüşəm. Gələcəyi böyütmüşəm. Sənin gələcək gənclərindən birini böyütmüşəm. Bu da o anaların analıq haqqı. Budur mu sizin analara verdiniz dəyər, qiymət? Yox. Azərbaycanın prezidenti olar. Sizdən yenə bir an olaraq xahiş edir sizə. Deyirəm ki, gəlin haqq ədalət nə qolundan verin. Bunların haqqını düzgün eləyin. Bunlar heç bir günahı olmayan. Başda olanları, öldürənləri siz hamıdan gözəl bilirsiniz. Sizin maskalı, nətər deyərlər o işçi, müdür, işçiləriniz ən gözəl bilir. Kimdir günahkar, kimdir bunun başında duranlar? Xahiş edirəm, başda duranların cəzasını verin.
o döyülən, döyən polislərin cəzası verilsin. Sizdən ana olaraq müraciət edirəm. Mənim evladımı döyən polislər öz cəzasını alıb mənim oğlumla bərabər cinayətkar stolunda otursun. Sizdən bunu xahiş edirəm. Mənim uşağımın çinində oturub. Başını niyə vurdular? Nəyə görə? Nəyə görə? Əlini bağlayıb arxadan, stola otuzdurub. Üstündə nəyə görə oturublar? Bu da Azərbaycanın qanunlarının keşiyində dayananlar. Bu da Azərbaycan evlatlarını müdafiə eləyənlər, anaları müdafiə eləyənlər. Bu da sizin müdafiəçiləriniz. Sizdən artıq dərəcə xahiş edirəm. Haqq ədalətlə həmin sistem işçilərini, həmin paqonu taxıb, paqon arxasında maskalanmış polislərinizi cinayət stolunda otuzdurun. Mən onda sizə ana olaraq qarşımızda durub diz çökəcəm. Amma haqq ədalətimi istəyirəm. Evladımın haqqını istəyirəm. Qanunun düzgünlüyünü istəyirəm. Sizdən xahişim budur. Sağ olun. Sağ olun. Biz deməli toplantını yekunlaşdıraq. Əvvəla hamıya təşəkkür edirik. Gəldilər, iştirak etdilər. Həm valideynlər, həm mətbuat işçiləri, həm hüquq müdafiəçiləri və eləcə də digər şəxslər, xüsusən keçmiş siyasi məhbuslar və hazırki siyasi məhbusların deməli ailələri. Geri gəlmişəm, burada bu günləri Talib Bağırzadən də xanım iştirak edir. Mən salamlayıram və üzr hesab edin ki, vaxt imkan çatdıra bilmədik. Amma biləsiniz ki, bu məsələlər, bütün məsələlər, yəni biz imkanımız və gücümüz çərçivəsində diqqətə saxlayırıq və hər bir haqqı, hüquq tapdıran insanımıza dəstək olmağa çalışırıq. Çox dəhşətli bir mənzərəni siz burada açdınız, danışdınız və təbii ki, sizin dedikləriniz baş verənlərin bir hissəsidir. Çünki əksər hallarda baş vermiş hadisəni, işgəncəni, qanunsuzluğu və zorakılığı bəzən insan olduğu kimi tam gücünə təsvirləyə bilmir, çatdıra bilmir. Biz əvvəldən də bilirdik, yəni Gəncədə nə baş verir və biləsiniz ki, bizlər tək burada oturan insanlar yox, digər insanlar da həmişə bu məsələni araşdırmışıq, həmişə diqqətə saxlamağa çalışmışıq və sizlərə ulaşmaq üçün, sizlərlə belə deyək ki, bir araya gəlmək üçün xeyli bir məsafə qət etdik. Burada danışıldı, deyildi. Gəncə hadisələri 2015-ci ildə baş vermiş Nardalan hadisələrlə çox oxşardı. Hər iki hadisə zamanı insanlar qətlə getirildi. Hər iki hadisə zamanı çoxlu sayda insanlar həbs olundu. Hər iki hadisə zamanı çoxlu sayda insanlara ağır işgəncələr verildi. Və xeyli sayda günahsız insanlar həbsdədirlər. Bayaq Gəncə işlə bağlı mən Respublika Prokurorluğunun rəsmi məlumatını dedim. Amma biləsiniz ki, yəqin siz bilirsiniz bunu, məndən yaxşı bilirsiniz. Gəncə işi ilə bağlı ilkin vaxtlarda 200-dən çox adam həbs olunmuşdu. Çox adam həbs olunmuşdu. Bəla ki, burada valideynlərdən biri ona eyham vurdu, dedi. Sonra bir hissə buraxılıb, inzibatı cəzə ilə, sutqalıqla, sonra cərimə, xəbərdarlıq və s. və yaxud yollarla. Amma hal-hazırda xeyir insanlar həbsdədir. Birincisi, biz bu hadisələri dəqiqləşdirməyə çalışırıq ki, hal-hazırda neçə nəfər həbsdədir və onlara qarşı hansı ittihamlar irəli sürülüb. Bizim sizdən istəklərimiz var, amma mən o istəklərə keçməmişdən qabaq, təbii ki, bu umu işimizin xeyri üçündür, bizim şəxsin heç bir istəyimiz yoxdur. Mən sizə kiçik bir, yaxşı bir, müjdə bir xəbər deyim ki, bayaq Nardalan işi ilə bağlı danışdıq. Nardalan işi ilə bağlı məhkəmə baş gedəndə biz orada iştirak edirdik. İndi necə Gəncə işi ilə bağlı biz iştirak edirik, eləyəcəyik də narahat olmuyor. Eləyəcəyik və həm Nardalan işində, həm də Gəncə işində ilk məhkəmə prosesində ittiham haqqı darmadağın olundu. Onun saxta, qondarma, yalancı olduğu üzə çıxdı. Mən iştirak etdim Gəncə işində. Dostlar da iştirak etdilər və biz onu gördük. Yəni siz narahat olmuyor. Düzdür, əvvəl qəbul etmirdilər, amma üstündən çox yox, 3 il keçdi. Nardalan işi ilə bağlı 18 il həbs cəzası verilmiş şəxsləri dövlət başçısı azadlığa buraxdı. Bilirsiniz yəqin. Və mən sizi inandırım ki, inşallah Gəncə işi ilə bağlı həbs olunanlar azadlığa çıxacaq. Bilirsinizmi niyə? Onlar günahsız həbs olunublar. Onlara ifrat ittiham irəli sürülüb və ifrat cəza verilir.
Döyənləri mən məhkəmə prosesində iştirak edəndə orada bir nəfər var idi. Adı səhv etmirəmsə Bəkirəm idi, Bəkirəməli. O dedi ki, mən özümü qismən təqsirli bilirəm. Niyə qismən? Gör, insan nə qədər safdır, nə qədər səmimi olaraq deyir. Çünki deyir ki, polis mənim qarşısımı kəsib, mən itələyəndə mən onu itələdim. Mənə polisə müqavimətlə 315-in birinci hissəsində itham eləyə bilərsiniz. Çünki mən polisə müqavimət göstərmişəm, toquşdum onunla, bəli. Siz baxırsınız, insanlar nə qədər səmimi yanaşırlar məsələyə. Amma həmin insanları adam öldürməkdə itham etmək, silahlı dəstək yaratmaqda itham etmək, silah gəzdirməkdə itham etmək və digər məsələlər var, absurddur. Kütləvi iştirakçı təşkil eləmək. Təşkil eləmək, bəli. Və siz təsəvvür edin ki, əgər söhbət həmin adamdan gedirsə, ona qarşı silah ittihamında qanunsuz silah gəzdirmə maddəsi ilə tam olunur, 228.1-ci maddə ilə. Nədir bu qanunsuz silah gəzdirmə? Məlum olur ki, onun evində suvenir, deməli, xəncər var. Ad gündə bizim bir-birimizə bağışladığımız o bəzəkli deməli, xəncər. Onu da divardan çıxardıb, şəhətdən çıxdı. Bəli, divardan çıxardıb, şikafa qoyub, bunu deməli, sənədləşdirib, şəkilini çəkib, qanunsuz silah saxlamaq kimi, deməli, qeyd edirlər. Yəni, bu cür çoxunu danışa bilərik. Mən ona görə fikrimi sona saxlayıb demək istəyirəm sizdən. Narahat olmayın. Mən başa düşürəm, bilirəm ki, sizin narahatçılığınız çoxdur. Sizlər əziyyət çəkirsiniz, mənəvi əzab çəkirsiniz, sizin övladlarınız həbsdədir. Sizin həyat yollaşınız bəzilərinin həbsdədir, qohumlarınız həbsdədir. Və onlar günahsız həbs olunduqlarına və işgəncə verdiklərinə görə siz narahatsınız. Onların bəzilərinin hələ də bu günlər işgəncələri o bədənlərində xəsarətləri davam edir. Amma mən sizə əmin edirəm ki, inşallah onlar tezliklə azadlığa çıxacaqlar. Bunun üçün biz bir yerdə qanun çərçivəsində səbirlə, təmkinlə, arıcılıqla mübarizə aparmalıyıq. Və sizdən istəyimiz nədir? Mən yerlər istəyəm. Biz sizdən heç nə istəmirik. Yalnızca sənədləri təqdim edeyim. Sənədləri təqdim edin və övladlarınızın işi ilə bağlı qanun çərçivəsində işlərinizi davam etdirin. Mən bilirəm ki, bu birinci tədbirimiz iddiyəni biraz narahatlıq oldu. Amma siz bilin ki, burada iştirak edənlər və etməyənlər çox sayılı minlərlə, on minlərlə insan var ki, sizin də eyni dərdi paylaşır. Burada siyasi məhbus atası Zəfər də iştirak edir, əyləşir burada. Onun da oğlu sizin oğlunuz kimi şəhərlərin həbs olunur və yaxud da ki, Nasir bəy və digərlər iştirak edir. Burada, mən dedim, Leyla xanım iştirak edir, Talib Bağırzadənin yollaşı, 20.000 həbs cəzası alıb. Digər yəni, məhbus ailələr var burada, yəni insanlar var, yeni həbsdən çıxmış siyasi məhbuslar var burada. Rəşad Ramazanov iştirak edir. Yəni, çoxdur bu insanlar və bizlər bu məhələni keçmişik və biraz da kobud alınsa, artıq biz öyrənmişik belə məsələlərə. Ona görə mən sizin narahatınızı başa düşürəm və deyir, bəzən dərd insanları bir-birinə yaxınlaşdırır. Bizim bir xalq olaraq onsuz da dərdimiz çoxdur və oxşardır və o dərdlər, o problemlər bu günləri sizləri, bizləri bir araya gətirir. Çox sağ olun, bir daha gəldiniz, iştirak etdiniz. Biz başa düşürük, yəni bəzilərimiz çıxışda dediniz ki, biz həyəcanlıyıq, yəni aydındır, heç burada heç bir problem yoxdur, heç nə yoxdur, yəni hər şey normal oldu, siz hamınız öz ürəyinizdən gələn fikirlər dediniz. Bizim sizdən iki dənə istəyimiz var. Bir, Gəncə işi ilə bağlı, düzdür, bu günləri bu qədər sənət verdiniz bizə, baxın, xeyli sənətlər verdiniz, biz sənətlərlə işləməyi üstün tuturuq, qəbul edirik, məsələyə biraz daha profesional yanaşmağın tərəfdarıyıq, biz sənətlərlə işləyəcəyik və çox ciddi işləyəcəyik, narahat olmayın. Birinci istəyimiz budur, xahiş edir bu sənədləri davam etdirin, bizə məhkəmə hökmlərini verin, ittiham haqlarını verin və ikinci bir məsələ də odur ki, biz biləsiniz ki, sizinlə bir yerdəyik. Yəni, sizin və övladlarınızın hüquqlarının qorunması istiqamətində, qanun çərçivəsində əlinizdən nə gəlir onları eləyəcəyik. Əməkdaşlığımız davam eləsin, digər məhbus ailələri, digər zərər çəkənlər, repressiya məruz qalanlarla bir yerdə olağın və inşallah Allahın köməli ilə mən əminəm ki, biz Gəncə işində də azadlığa, haqqa yaxın olan, və haqq edən insanların azadlığına inşallah sizlərlə bir yerdə nail olacağıq.